İran prezidenti İbrahim Rəisi Fələstin-İsrail münaqişəsinin qışlaşması fonunda həməssin siyasi bürosunun rəhbəri İsmail Xaniyə ilə telefon danışığı aparıb. Konkret az məlumat verir ki, bu haqqda İRNA agentliyi xəbər yayıyıb. Əlavə edilir ki, rəisinin Fələstinin İslamı Cihad qrupunun baş katibi Ziyad Əl-Nahala ilə də telefon danışığı olub. Tərəflər Fələstində baş verənləri müzakirə ediblər. İran Fələstin müqavimətinin İsrailə qarşı mübarizəsini açıq şəkildə dəstəkləyir. İnternetdə Həmastın hərbi qanadının nümayəndəsi Əbu Beydənin İranın silahla dəstək verdiyinə görə təşəkkür etdiyi video yayılıb. Bizi silah, pul və başqa avadanlıqlarla təmin etdiyi üçün İran İslam Respublikasına təşəkkür edirik. İran sionist qavalarını dağıtmaq üçün bizə raketlər verdi və tank əleyhinə raketlərlə bizə kömək etdi, - Əbu Beydə vurğulayıb. Rəisi isə Naxçıvanla bağlantı yaradacaq keçidin tikintisinin sürətləndirilməsini istəyir. İbrahim rəisi İran-Azərbaycan sərhədindəki layihənin tikintisinin sürətləndirilməsinin vacibliyini vurğulayıb. İran prezidenti qeyd edib ki, bu layihənin işə düşməsi iki ölkə, Eləcədə də region ölkələri arasında mübadilə, iqtisadi və ticarət əlaqələrinin səviyyəsini artıracaq. Əlavə edək ki, Oktyobrün 6-sında Zəngilan rayonunun Ağbənd kəsəbəsi yaxınlığında Azərbaycan Respublikası hökuməti ilə İran İslam Respublikası hökuməti arasında İran İslam Respublikasının ərazisindən keçməklə Azərbaycan Respublikasının Şərqi Zəngəzur iqtisadi rayonu ilə Naxçıvan Muxtar Respublikası arasında yeni kommunikasiya bağlantılarının yaradılması haqqında anlaşma memorandumu çərçivəsində avtomobil körpüsü və sərhəd gömrük infrastrukturunun inşası, ərazidə sahil bəlkitmə tədbirləri layihələrinin təməlqoyma mərasimi keçirilib və tikinti işlərinə başlanılıb.